Salam rahmetullahi bərəkatuhu. Qardaş sonra deyir ki, Darul İslam olan ölkələrin öz ərazilərində kilsə tikilməsinə icazə verməsinin hökmü nədir? Sualın ikinci hissəsi isə bu ölkə şəriət ölkəsi olarsa bəs necə olmalıdır? Bildiyim qədər yəni qardaşım bu sualı Saudiya dövləti ilə bağlıdır. Ümumiyyətlə Saudiya dövləti həqiqətən də yəni şəriət qanunlarına idarə olan yəni dövlətdir və dünyada yeganə vahid dövlətdir ki, şəriət qanunları orada tətbiq olunur. Və bu yaxınlarda da yəni belə bir internet portalında məlumat yayıldı ki, güya ki, yəni Saudiyanın iki kralı olan Salman bin Abdulaziz, yəni Vatikanla razılığa gəliblər ki, Mədinədə kilsə tiksinlər. Və yəqin ki, qardaş bu barədə bunu soruşur. Əvvəla, yəni bu dərəcədə də olacağına mən qətiyyən inanmıram. Amma inşallah ki, səbirli olaq və o dövlətin özünün böyük alimləri var, hansı ki, həqiqətən də bizim etimad elədiyimiz, yəni həm əqidəsində, həm mənhecində etimad elədiyimiz alimlərimiz o dövlətlərdə kifayət qədər var. Məsələn, Şeyx Fauzan var. Ondan sonra Mufti var orada, Abdüləzəli Şeyx. Ondan sonra Kibar Ulam Ələrdan var. Və Mədnənin özünün böyük alimləri var. Şeyx Abbad kimi, Şeyx Salih Suheyn kimi, Şeyx Rabi Əl-Mədxəli kimi. O da kifayət qədər böyük alimlər var. Yəni, yaxşı olar ki, yəni bu sualın cavabını verməkdə tələsməyək. Və inşallah ola da bilər ki, bu bir balaca, belə deyim də sənə, Saudiyan əleyhinə bir kampaniya kimi olsun. İnşallah səbirli olaq və belə bir şey addım atarlarsa, inşallah ki, çox güman ki, oradakı alimlər bu məsələdə rəy bildirərlər inşallah. Amma biz qısaca olaraq sual barədə onu deyək ki, əgər belə bir şey Saudiya dövlətində, xüsusən də Mədinə şəhərində olarsa, bu əlbəttə ki, Allah qorusun, həmən dövlətin artıq uçurma getməsinə gətirib çıxaracaqdır. Necə ki, alimlər Osmanlı imperiyasının süqutunu məhz Osmanlıların son xəlifələrinin, yəni əyyaşlıqla, nə bilim, hər hansı bir filan-filan bidətlərlə, münkərlərlə başlarının qatdığını söylədilər və dedilər ki, bu cür əməllər də onların süqutuna gətirib çıxartdı. Allah qorusun, ilk öncə biz Məkkə, Mədinənin yerləşdiyi Saudiya dövləti üçün həqiqətən də qəlbimizin ən səmimi dualarını edirik. Allah subhanahu onlara xeyli rəhbər nəsib eləsin. Hansı ki, o rəhbər ki, Quran və sünnə ilə hökm verəcək, adil olacaq. Amma hər bir halda əgər Allah alim, yəni belə bir şey olarsa, o çox böyük bir fitnəyə sürükləmiş olacaq o dövləti və Allah qorusun, yəni həqiqətən də Allah Rasulü deyir ki, ya xeyir danışın, ya da susun. Heç bir şər danışmaq istəmirik. Çünki ya xeyir danışmalıyıq, ya da susmalıyıq. Və Allahdan yalnız dua edirik ki, Allah subhanahu taala onların rəhbərlərini islah eləsin, düz yola qaytarsın və onları İslamla izzətləndirsin. Və əgər baş verəsə də Allah qorusun, dövləti və xalqı bir fitnəyə, bir fəlakətə sürükləmiş olacaqlar. Allah qorusun, Allah islah eləsin, Allah bizim də dövlətimizi qorusun, bizim də dövlətimizə, dövlət rəhbərlərimizə hidayət eləsin, onları islah eləsin, onları din üzərində sabit eləsin, haqq yola yönəlsin, öz rəayətləri ilə, haqqla, ədalətlə idarə eləməyə onları müvəffəq eləsin. Həmçində Saudiya dövləti, həmçində digər müsəlman dövlətlərin rəhbərlərinə Allah sonra hidayət versin, onları öz dövlətlərinə, öz xalqlarına, ümmətlərinə, rəayətlərinə haqqla, ədalətlə, Quran və sünnə ilə hökm eləməyə Allah subhanahu taala müvəffəq eləsin.